Ermənistan Silahlı Qüvvələri tərəfindən bugün Azərbaycan Respublikasının ikinci böyük şəhəri olan Gəncə şəhərinə, Füzuli rayonunun Horadiz şəhərinə, Beyləqan, Tərtər şəhərinə və digər yaşayış məntəqələrinə ağır artilleriyadan və hədəflənmiş şəkildə raket texnologiyasından istifadə etməklə, xüsusilə Smerç və Toçka U kimi raketlərdən istifadə etməklə zərbələr edilmişdir. Və Ermənistanın bu hücumları nəticəsində mülki insanlar arasında yaralananlar və həlak olanlar barəsində məlumat vardır. Ermənistanın mülki obyektləri hədəfə almaqda məqsədi onlar tərəfindən düşünülmüş bir strategiyanın tərkib hissəsidir. Ermənistan Silahlı Qüvvələrinin döyüş hazırlığına mülki obyektlərin və mülki insanların hədəfə alınması qəbul edilmiş bir praktikadır ki, uzun müddət ərzində Ermənistan Silahlı Qüvvələri tərəfindən bu praktika tətbiq edilir. Son günlər ərzində Ermənistan Silahlı Qüvvələrinin bu xain, qorxaq raket zərbələri və artilleriya hücumları nəticəsində Azərbaycanın müxtəlif şəhərlərinə və yaşayış məntəqələrinə 10 mindən artıq mərmilər atılmışdır. Hərbi əməliyyatların geçişində beynəlxalq humanitar hüquqa əsasən və Cenevrə konvensiyalarına əsasən hərbi və mülki obyektlər hərbi və mülki insanlar arasında aydın şəkildə fərqləndirilmə aparılmalıdır. Amma Ermənistan Silahlı Qüvvələri və Ermənistanın siyasi hərbi rəhbərliyi hər hansı bir sivil dəyərlərdən, etik qaydalardan kənar olaraq bu kimi fərqlərə yol vermədən kütləvi şəkildə Azərbaycanın şəhərlərini bombalamaq siyasətini həyata keçirirlər. Və bu, Ermənistanın Azərbaycan xalqına qarşı davam edən, 30 ildən artıq bir müddəti əhatə edən təcavüzkar və işğalçılıq siyasətinin tərkib hissəsidir. Və Ermənistan Silahlı Qüvvələri tərəfindən beynəlxalq konvensiyalara əsasən qadağan edilmiş klaster adlanan, yəni kasetli bombalardan da istifadə edilir və bunlar xüsusilə Smerç raket sistemlərinə daxil edilərək Azərbaycanın şəhərlərinə qarşı atılır. Və buna görə də Ermənistan Respublikası kütləvi şəkildə insanların yaşadığını bilərək və kütləvi yaşayış məntəqələrinə bu kimi zərbələri endirməklə öz xüsusiyyətini və öz mahiyyətini bir daha da göstərir ki, Ermənistan Respublikası terrorçu dövlətdir. Ermənistan Respublikası faşistlərin istifadə etdiyi metodologiyadan istifadə edərək kütləvi şəkildə yaşayan insanları hədəfə almaqla bu məqsədlərini həyata keçirməyə nail olmaq istəyir.